Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycan Tibb Universitetinin 1-ci Uşaq Xəstəlikləri Kafedrasının müdiri, Tibb Elmlər Doktoru Professor Səfxan Şamiloğlu Həsənov vəfat edib. Mansit az xəbər verir ki, bu barədə Səhiyyə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, Səfxan Şamiloğlu Həsənov 1988-ci ildə namizədlik, 1996-cı ildə doktorluq dissertasiyası müdafiə etmişdi. O, 1999-cu ildən Azərbaycan Tibb Universitetinin Neonatologiya Kafedrasının professoru, 2005-2012-ci illərdə K.Y. Fərəcova adına ETA Pediatriya İnstitutunun Elmi İşlər üzrə direktor müavini, 2010-2016-cı illərdə Neonatologiya Kafedrasının müdiri vəzifələrində çalışmışdı. 2017-ci ildən ATUN-un Uşaq Xəstəlikləri Kafedrasına rəhbərlik edirdi.